Bizim əskərlərimiz xilaskar əskərlərdir. Erməni əskərləri, işğalçı əskərlərdir. Fərq bundadır. Müzəffər Ali Başkomandanın bu sözləri zamanla faktlar əsasında öz təsdiqini tapıb. Mülki əhalimiz erməni əskərinin nişangahı olarkən, Azərbaycan ordusu öz gücünü düşmənin ordusu üzərində göstərib. Bunu tarix də sübut edir. İstər uzaq, istərsə də yaxın tarix. Qayıdaq 28 il bundan öncəyə. Kəlbəcər erməni hərbi birləşmələri tərəfindən mühasirəyə alınarkən, terrorçu Monte Melkonyan şəhərin sakinlərini hədələyərək onlara öz doğma yurtlarından çıxmaq üçün 10 saat vaxt vermişdi. Özü də Azərbaycan dilində danışaraq. Yanında yer alan erməni əskərinin göyə silah açması isə sonra nələrin baş verəcəyinə işarə idi əslində. Dikkat! Ermənistan qoşunları giriblər Kəlbəcər rayona və Laçının şimal kəndlərinə. Biz sakinlərə yol veririk. Yollar bağlıdır. Onsuz da sizin qaçmağa heç yeriniz yoxdur. Biz sakinlərə az vurmayacaq. 10 saat vaxt veririk sizə. Tək bu deyil. Qarabağın işğalı ərəfəsində dinç sakinlərimizin yaşadıqları ərazilərdən hansı vəziyyətə çıxması da tarixi kadrlara həkk olunub. Bu da erməni ordusunun, erməni əskərinin qeyri-humanisliyindən, insaniyyətdən kənar davranışlarından xəbər verir. Düşmən üçün dəyişən sadəcə zaman oldu. Erməni ordusu 28 ildən sonra yenə çirkin niyyətindən əl çəkmədiyini dünyaya sübut etdi. İkinci Qarabağ döyüşləri zamanı dinç sakinlərimiz bir daha hədəf oldu. Erməni əskəri qoca, cavan, körpə, qadın demədən qan tökdü. Müxtəlif bölgələrimizə atılan raket atəşləri nəticəsində mülki əhalimiz yaralandı, öldü. Müharibə özü bir mədəniyyət tələbidir. Kadrlar isə düşmənin dırnaqarası hərbi mədəniyyətinin nümunəsidir. Hələ bu azmış kimi Ermənistan hakimiyyəti və onun rəzil ordusu öz aləmlərində dünyaya ədalət dərsi keçmək üçün cəhdlər edir. Girmə məzlumun ahına, çıxar ahəstə-ahəstə, deyə el sözümüz var. İndi təqdim edəcəyimiz görüntülər isə vaxtı ilə silah gücünə öz doğma yurtlarından çıxarılan dinç sakinlərimizin ahının ahəstə-ahəstə qayıdışıdır. Bura Ağdamın Gülablı kəndidir. Maşından düşüb Azərbaycan əskərinə tərəf gələnlər isə orada məskunlaşan ermənilərdir. Onlar qalan əşyalarını çıxartmaq üçün əskərimizə müraciət edir. Özü də yenə Azərbaycan dilində. Amma bu dil 1993-cü ildə terrorçu erməni Monte Melkonyanın hədə dili yox, əlacsız erməninin yalvarış dilidir. Bir şey lazımdır, aparək, yoxsa yox, buraya gedək, evin patar, matar. Siz Azərbaycan dilini bilirsiniz, ya? Ha. Bunlar bilirlər Azərbaycan dilini? Yox. Bu da bilir, bu yox. Onlar da yox. İki gün bundan əvvəl siz buradan gedəndə biz sizə bütün şəraiti yaratdı, vaxt verdik ki, öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla bərabər sizə bir daha biz izah elədik ki, əgər qalmaq istəyirsinizsə, qalın burada yaşayan. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olaraq yaşayacaqsınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlar da köməklədi, əmlaklarını qoyduq maşınlara, yola saldı, getdik. Bununla bərabər, o gün də biz sizə bu şərait yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmək. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıbdır. Yəni, biz ona kömək elədik, bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yaratdıq. Hələ biz müşahiyyət də elədik ki, keçirsin o tərəfə öz kəndinə aparsın. Bu vam Sazdariyev, все возможности, правильно? Мы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарен за это. Və bəli, Azərbaycan ordusu, hərbiçisi yüksək peşəkarlığı ilə dünyaya öz sözünü deməklə kifayətlənmədi. Erməni xalqının nümayəndəsinə tutarlı cavabı ilə insaniyyətin, humanistliyin, insanpərvərliyin möhrünü vurdu. Budur bizim fərqimiz. Nə xalq,
nə də ordu olaraq bizə doğru uzanan yardım əlini heç vaxt geri çevirmədik. Necə deyərlər? Yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq ər kişinin işidir. Var olun Azərbaycan əskəri. Var olun ər kişilər.